Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Obyektiv izləyirsiniz. Bugün müstəqil, daxili və xarici təhlükəsizlik təmin olunan, güclü iqtisadiyyata malik, istənilən xarici təsirlərə dayanıqlıq nümayiş etdirən bir ölkədə, Azərbaycanda yaşayırıq. Dünyanın heç də hər yerində rast gəlinməyən bu xoş mənzərə, əldə olunan praqmatik nəticələr etiraf edək ki, dövlətin uğurlu sosial siyasəti ilə zəncirvari şəkildə əlaqəlidir. Yəni milli təhlükəsizliyin təmini, iqtisadi aktivlik və sadaladığımız digər nüanslar heç şübhəsiz hər bir ailənin, hər bir vətəndaşın rahat, firavan və xoşbəxt yaşamasına xidmət edir. Eyni zamanda hər bir ailənin, hər bir vətəndaşın rifah halının yüksək səviyyədə olması heç şübhəsiz dövlətin müxtəlif sahələri əhatə edən prioritet hədəflərin reallaşdırmasına təkan verir. Məsələyə bir qədər də dərindən yanaşsaq görərik ki, Azərbaycanın kompleks inkişafını təmin edən və sosial siyasətin uğurlarının əsas açarlarından biri də məhz əhalinin məşğulluğunun təminidir. Çünki işləyən vətəndaş həm öz rifahını yaxşılaşdırır, həm də işi ilə, uğurları ilə dövlətinə, millətinə xeyir verir, milli maraqlarımızın müdafiəsinə çevrilir, ölkəsinin hədəflərinin reallaşdırılmasına xidmət edir, Azərbaycanın inkişafında pay sahib olur. Bu baxımdan son statistik göstəricilərə əsasən iqtisadi fəal əhalinin 95%-dən çoxunun işlə təmin olunması heç də təsadüfi sayılmamalıdır. Amma dövlət bununla kifayətlənmir, maksimum nəticə əldə etmək üçün yeni, daha işlək mexanizmləri dövrəyə buraxır. Müsahibə əlim, salam, hər vaxtınız xeyir olsun. Xoş gəldik. Əvvəla müsahibəyə razılıq verdiyiniz üçün təşəkkürümüzü bildiririk. Buyurun, mən təşəkkür edirəm. Təbii ki, sizinlə məşğulluq siyasəti ilə bağlı ümumi vəziyyəti müzakirə edəcəyik. Amma istərdim ki, son hadisədən, deyərdim ki, mühüm hadisədən başlayaq. Məşğulluq siyasəti ilə bağlı həyata keçirilən yeni konsepsiya özündə nələri ehtiva edir və əsas mahiyyəti nədən ibarətdir? Çox sağ olun. Demək, biz son bir ildən artıqdır ki, bu konsepsiyanın üzərində çox ciddi iş aparırıq. Biz Avropanın qabaqcıl ölkələri, Britaniya, Almaniya, Türkiyə və bir digər ölkələrin təcrübəsini əsas tutaraq, uğurlu təcrübəsini əsas tutaraq bu konsepsiyanın hazırlığının tətbiqinə qərar verdik. Konsepsiyanın mahiyyəti ondan ibarətdir ki, vətəndaşı artıq kariyer məsləhətçiləri, yeni yaradılmış kariyer məsləhətçiləri qəbul edir, vətəndaşla iş aparır, vətəndaşın məşğulluq imkanlarını qiymətləndirir, vətəndaşların məşğulluq imkanları 50 meyar üzrə aparılır, qiymətləndirilir və vətəndaş bir neçə əmək bazarına daxil olma ehtimalı üzrə bir neçə qrupa bölünür. Və bundan sonra vətəndaşın fərdi məşğulluq proqramı tərtib olunur və fərdi məşğulluq proqramında da vətəndaşlığın əmək bazarına geri qaytarılmasından bağlı belə deyək, bir plan formalaşır. Və bu plan çərçivəsində ardıcıl olaraq məşğulluq tədbirləri vətəndaşa tətbiq edilir. Və ardıcıllıq burada çox önəmlidir. Çünki biz belə deyək, prosesin peşəkar tərəfi olaraq vətəndaşın hər bir individual fərdin hansı yolla əmək bazarına qaytarılmasını belə deyək, daha doğru şəkildə bilməliyik və bu istiqamətdə də biz bu ardıcılığa riayət etmək məcburiyyətindəyik və ardıcılıq da ondan ibarətdir ki, vətəndaş onun məşğulluq imkanlarına uyğun olaraq hansı məşğulluq tədbiri daha uğurludur, hansı məşğulluq tədbirləri daha öndə gəlməlidir, bunlar müəyyən edilir və buna uyğun fərdi məşğulluq proqramı icra edilir. Göründüyü kimi yeni proqrama əsasən hər bir şəxs üçün spesifik yanaşma ortaya qoyulur və proses kariyera məsləhətçilərinin üzərindən qurulur. Bütün bunlar isə iş axtaranlar üçün daha uyğun və daha effektli xidmətlərin göstərilməsinə gətirib çıxarır, vaxt itkisinin qarşısını alır və ən əsası davamlılıq təmin olunur. Yəni, hər bir şəxsin işlə təminatı prosesi mütəmadi olaraq diqqətdə saxlanılır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Yeni konsepsiyanın
əvvəlki mexanizmlərindən fərqi nədir və bu konsepsiya işlənib hazırlanarkən hansı beynəlxalq təcrübəyə istinad olunub? Yeni konsepsiyanın əvvəlki öncəki istifadə olunan mexanizmdən ən əsas komponent olaraq fərqlənən kariyera məsləhətçi yanaşmasıdır. Yəni, hər bir vətəndaşa fərdi konsultant kariyera məsləhətçi təyin olunur. Hər bir kariyera məsləhətçisinin portfelində portfelindəki vətəndaşların məşğulluğunun təmin olunması məqsədi ilə fərdi məşğulluq proqramları tərtib olunur. Tərtib olmamışdan öncə vətəndaşın ilk öncə məşğulluq imkanları qiymətləndirilir. Qiymətləndirmə əsasında vətəndaşın fərdi məşğulluq proqramları tərtib olunur ki, hansı ki vətəndaşla həmin fərdi məşğulluq proqramı üzrə sıralanmış tədbirlər icrası təşkil olunur kariyer məsləhətçisi tərəfindən. Kariyer məsləhətçisi anlayışı yeni bir anlayış deyil. Dünya təcrübəsində, dünya ölkələrinin sosial sahələrinə diqqət yetirsək, qardaş ölkədən nümunə gətirə bilər. Artıq 30 ildir Türkiyə Cümhuriyyətində kariyera məsləhətçiliyi anlayışı vardır. Və yaxın zamanlarda da biz Türkiyənin məşğulluq qurumu olan İşqurla təcrübə mübadiləsində bir görüşümüz oldu paytaxtımızda. Məhz orada da yeni konsepsiyanın mahiyyəti, yeni konsepsiyanın çağırışları tam olaraq qarşılıqlı mübadilə əsasında bildirildi və əlavə olaraq yaxın günlər, yaxın zamanlarda bizim əməkdaşlarımız Estoniya səfəri olmuşdur və Estoniyada oranın məşğulluq qurumu ilə aktiv təcrübə mübadiləsindəyik, onlarla da bizim konsepsiya müzakirə olunur və istənilən rəğbəti dünya ölkələrində hansı ki əməkdaşlıq etdiyimiz beynəlxalq qurumlarla görmüşük. İnşallah konsepsiya uyğun olaraq fəaliyyətin təşkili həm dövlət məşğulluq agentliyinin regional məşğulluq filiallarında, həmçinin regional məşğulluq filiallarının tabiində xidmət şöbələrində və dost mərkəzlərinin məşğulluq pəncərəsində yeni konsepsiya uyğun olaraq işin təşkili nəzərdə tutulmuşdur. İş axtaranların nəzərinə. Bu, sosial şəbəkələrdə rast gəldiyiniz saxta elanlardan deyil, tam həqiqətdir və dövlət siyasətdir. Yeni konsepsiyadan yararlanmaq, işlə təmin olmaq üçün ilk növbədə paytaxtda və regionlarda yerləşən məşğulluq filiallarına müraciət etməlisiniz. Burada isə iş axtaran kimi qeydiyyata alınacaq və kariyer məsləhətçiləri tərəfindən məşğulluq imkanlarınız qiymətləndiriləcək. Sonra edə bilərsiniz ki, məşğulluq imkanları hansı meyarlara əsasən qiymətləndirilir? Elə kariyera məsləhətçilərinin özündən soruşaq. Salamlar, vaxtınız xeyir olsun. Salam, buyurun, əyləşin. Təşəkkürümüzü bildiririk. Hər hansısa bir iş axtaran sizə müraciət etdi. Siz onu hansı meyarlara əsasən qiymətləndirirsiniz? Nə suallar verirsiniz? Təbii ki, bu ilk növbədə iş axtaranlar üçün və sonra isə bizim üçün maraqlıdır. Vətəndaş Bakı Regional Məşğulluq Filialına yaxınlaşdığı zaman müəyyən əməkdaşlara yönləndirilir və ona məşğulluq imkanlarının qiymətləndirilməsi prosesi aparılır. İlk öncə vətəndaşı qəbul edirik, özümüzü təqdim edirik. Vətəndaşın şəxsiyyət vəsaitini alıb məşğulluq alt sistemində onun məlumatlarla tanış oluruq. Ən əsas onun iş axtaran, işsiz vətəndaş olmağı nəzərə alınır. Onların uyğun məşğulluq imkanlarının qiymətləndirilməsi aparılır. Bu sistemdə vətəndaşların yaşayış yeri nəzərə alınaraq, onların əmək stajı nəzərə alınaraq, ixtisası, peşəsi, bunlar hamısı nəzərə alınaraq, orada verilmiş suallar əsasında sorğu tərtib olunur və nəticədə vətəndaşın fərdi məşğulluq proqramı tərtib olunur. Fərdi məşğulluq proqramı tərtib olunarkən orada sistemdə onun bütün o verdiyi suallara əsasən sistemdə ona uyğun çıxmış məsəl üçün ilk əvvəl peşə yönümü məsləhəti çıxa bilər, işə düzəltmə çıxa bilər, peşə hazırlıq kursları çıxa bilər, özü məşğulluq çıxa bilər. Ona uyğun biz vətəndaşla iş aparırıq. İlk əvvəl vətəndaşa işə düzəltmə çıxıbsa sistemdə ona uyğun olaraq biz vətəndaşı onun ixtisası, peşəsi və yaxud da bundan əvvəl işlədiyi iş yeri, həmin iş yerində vəzifəsi nəzərə alınaraq bizdə vakansiya bankından vətəndaşa uyğun iş yerləri axtarıb tapırıq, vətəndaşa bu barədə məlumat veririk, sonra isə vətəndaşa həmin iş yerlərinə göndəriş veririk. Rəşad müəllim, məşğulluq siyasəti ilə bağlı yeni konsepsiya. Nə
vətəndaş cəmiyyətləri tərəfindən necə qiymətləndirilir? Bilirsiniz, əslində dünya iqtisadiyyatında baş verən proseslər fonunda bugün məşğulluqla bağlı olan problemlər demək olar ki, bütün ölkələrdə mövcuddur və ən aktual məsələlərdən biridir. Aydındır ki, məşğulluqla bağlı olan məsələlər hər hansı bir konkret dövlət qurumunun fəaliyyəti ilə deyil, digər tərəfdən hansısa bir lap böyük bir sistem formalaşdırıcı şirkət olsa belə o şirkətin fəaliyyəti ilə bağlı deyil. O, bu bütövlükdə iqtisadi sistemdə yaranan problemlərdən irəli gələn bir məsələdir. Bu nöqtəyi nəzərdən sözsüz ki, məsələyə sistemli yanaşmaq lazımdır. Amma olduqca müsbət bir hal kimi dəyərləndirilməlidir ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən hazırlanan bu məşğulluqla bağlı yeni konsepsiya faktiki olaraq əmək resursları ilə, əmək qabiliyyətində olan insanlarla işə götürənlər arasında bir əmək bazarında xabın yaradılmasını nəzərdə tutur, bir tranzit imkanlarının tətbiqini nəzərdə tutur və bu əmək bazarı üçün olduqca mühümdür. Çünki bir çox hallarda biz görürük ki, əmək resursları ya peşəsinə görə, ixtisasına görə müvafiq iş tapmaqla bağlı çətinliklərlə üz-üzə qalır və yaxud da hansısa subyektiv amillər ortaya çıxır ki, onlar işə götürənlə potensial işçi qüvvəsi arasında hansısa problemlərin yaranmasına və dərinləşməsinə şərait yaradır. Və bir çox hallarda deyirlər ki, bazar iqtisadiyyatı şəraitində bütün bu məsələləri bazarın özü tənzimləməlidir. Amma biz görürük ki, belə deyil. Və bu tək Azərbaycana ait məsələ də deyil. Bazar iqtisadiyyatı sisteminin ən fundamental formalaşmış ölkələrində belə bu problemlər var. Və biz görürük ki, o yerlərdəki dövlət aktiv şəkildə bu proseslərdə bir stimullaşdırıcı, təkanverici rol oynamağa başlayır. Orada müsbət nəticələr olur. Və çox sevindirici haldır ki, Azərbaycanda məhz bu missiya effektiv şəkildə həyata keçirilir. Mustafa müəllim, istər coğrafi baxımından, istər tərkib xüsusiyyətlərinə görə, digər konsepsiyalardan fərqli olaraq bu konsepsiyanın əhatəliliyini biz necə qiymətləndirə bilərik? Bizim hal-hazırda bilirsiniz ki, ölkədə işsizlik səviyyəsi var və belə deyək də, bugün Azərbaycanda işsizlik bir neçə meyarla ölçülür. Bir, BƏT, yəni Beynəlxalq Əmək Təşkilatının metodologiyası ilə işsizliyin səviyyəsi ölçülür. Bunu ölkənin statistik orqanları müəyyən edir. Bir də ki, ölkədə qeydiyyatda olan işsizləri Dövlət Məşğulluq Agentliyi müəyyən edir. Və bugün ölkədə qeydiyyatda olan bütün işsizlərlə, yəni bütün Azərbaycan ərazisi üzrə bizim kariyer məsləhətçiləri bu prosesi aparır artıq və bu proses çərçivəsində hər bir kariyer məsləhətçisinə təxminən 1000-1200 işsiz düşür. Və hər bir kariyer məsləhətçisi də qeyd etdiyim kimi öz portfelinə daxil olan işsizlərlə onların məşğulluğu təmin olunana dək iş aparmaq məcburiyyətindədir. Təbii ki, əvvəlki mexanizm var idi və etiraf etməliyik ki, tətbiq olunduğu dövr ərzində müsbət nəticələr də əldə olunmuşdu. Amma indi biz yeni konsepsiyanın şahidiyik. Bu konsepsiya hansı zərurətdən ortaya çıxdı? İlkin zərurət bildiyiniz kimi istər iqtisadi, istər sosial sahələrdə əmək bazarının, aktiv əmək bazarı siyasətlərinin müəyyən bir çağırışları vardır ki, biz Dövlət Məşğulluq Agentliyi olaraq məşğulluq xidməti göstərən bir qurumlar olaraq bu çağırışlara laqeyd qala bilməzdik və ondan dolayı da məşğulluq xidmətlərinin göstərilməsində artıq yeni bir yanaşmanın tətbiqinə ehtiyacı duydu və bunun əsasında, bu zərurətin əsasında yeni konsepsiyanın metodologiyası hazırlandı. Yeni hansı ki, bu metodologiya dünya təcrübəsindən faydalanılaraq hazırlanmış bir metodologiyadır və metodologiyanın tələblərinə uyğun olaraq xidmət pasportlarımız, reqlamentlər hazırlandı və hal-hazırda cari il ərzində də artıq Dövlət Məşğulluq Agentliyinin struktur filiallarında, regional məşğulluq filiallarında bu işlər aparılmaqdadır.
az öncə həmkarlarınızdan biri ilə söhbət apardıq. İndi sizinlə də danışılmayanlardan danışaq. Qeyd olundu ki, hər bir şəxs üçün fərdi məşğulluq proqramı tərtib olunur. Bilmək istəyirik ki, bu proqram özündə hansı tədbirləri birləşdirir? Fərdi məşğulluq proqramında ümumiyyətlə aktiv məşğulluq tədbirləri təklif olunur ki, mən bunu qeyd etmək istəyirəm ki, aktiv məşğulluq tədbirləri dedikdə şaxtaran və işsi şəxslərin məşğulluq imkanlarının qiymətləndirilməsi, iş axtarışına və özünə məşğulluğa kömək göstərilməsi, peşə hazırlığı, peşə yönümlü məsləhət və peşə hazırlığının təşkili, vətəndaşların bilik və bacarıqlarının artırılması və həmçinin əmək bazarının tələbinə uyğun işçi qüvvəsinin hazırlanması üçün xüsusi tədbirlər nəzərdə tutulur. Aktiv məşğulluq tədbirlərinə peşə yönümlü məsləhət xidmətlərinin göstərilməsi, peşə hazırlığının təşkili, haqqı ödənilən ictimai işlərin təşkili, özünə məşğulluğa cəlb olunma, əmək yarmarkaları və əmək birjalarının təşkili, sosial müəssisələrdə işçinin əmək haqqının bir hissəsini birgə maliyyələşdirməsi və xüsusi sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslər üçün, vətəndaşlar üçün kvotadan kənar iş yerlərinin təşkili və sosial müəssisələrin yaradılması nəzərdə tutulur. Mən hesab edirəm ki, bax, bu əmək bazarının tənzimlənməsi nöqteyi nəzərdən bugün ölkədə əmək siyasətinə, məşğulluq siyasətinə cavabdeh olan qurum üçün bu ən aktual istiqamətlərdən biri kimi dəyərləndirilməlidir və vətəndaş cəmiyyəti şübhəsiz ki, bu yanaşmalara müsbət bir reaksiya verməlidir və düşünürəm ki, artıq biz növbəti ildən əmək bazarında bu qərarın nə dərəcədə müsbət effektə səbəb olacağını şahid ola bilərik və şübhəsiz ki, bunun son nəticədə həm iqtisadi fəaliyyətə bir təkan verici təsir olmalıdır, həm də sözsüz ki, sosial mühitə. Yeni konsepsiyanın dövrəyə buraxılması həm əhalinin məşğulluğu ilə bağlı şəffaflığın artırılmasına, məşğul səviyyəsinin daha da yüksəldilməsinə, istərsə də haqqında bəhs etdiyimiz o boşluqların, çatışmazlıqların müəyyən mənada aradan qaldırılmasına nə kimi tövbə ediləcək? Əlbəttə ki, hər bir yeni mexanizmin tətbiqi müəyyən çətinliklərlə belə deyək, bizi qarşı-qarşıya qoya bilər, müəyyən çağırışlarla bizi qarşıya qoya bilər, xüsusilə bizim cəmiyyətimizin prosesi algılamasından söhbət gedir. Çünki əvvəlki yanaşmada vətəndaş belə deyək, məşğulluq orqanlarına müraciət edib, hər hansı konkret bir məşğulluq tədbirini istəyir. Bəli. Amma yeni yanaşmada vətəndaş dövlətə öz işsiz olmasını bəyan edir. Vəssalam. Bundan sonraki bütün proses məşğulluq orqanlarının və kariyer məsləhətçilərinin üzərinə düşür. Biz artıq 3-4 aydır ki, bu prosesi aktiv şəkildə tətbiq edirik. Bugünkü təcrübə ondan ibarətdir ki, cəmiyyətin bu prosesi qəbul etməsi bizim gözləntilərimizdən qat-qat yaxşıdır. Çünki artıq cəmiyyət də görür ki, hər bir işsizə, bizə müraciət edən işsizə fərdi, individual bir yanaşma sərgilənir. Hər bir işsizə və hər bir kariyer məsləhətçisi də o işsizinə mütəmadi iş aparır, onu qiymətləndirir. Onun məşğulluq imkanlarında yeni dəyişiklikləri qeydiyyata aparır, qeydiyyata salır və bizim bütün müvafiq elektron bazalarımızda o yenilikləri eləyir. Və əlbəttə ki, bu proses vətəndaşın məşğulluğunun təmin olunması ehtimalını bir mənalı olaraq yüksəldir. Burada da məqsəd vətəndaşa fərqli bir formatda xidmət keyfiyyətinin ortaya qoyulmasıdır. Nitqinizdə yer alan bir məqam var ki, sırf bu konsepsiyanın ən fərqli nüanslarından biri də kariyera məsləhətçilərinin artıq olmasıdır. Kariyera məsləhətçisi necə seçilir, seçilərkən nələrə diqqət olunur, hansı bilik və bacarıqları tələb edilir, bunlara da aydınlıq gətirir. Hər bir kariyera məsləhətçi dövlət məşğulluq agentliyinin fəlsəfəsini, fəaliyyət istiqamətlərini dərindən bilməlidir. Kariyera məsləhətçisi həm intellektual zəkaya, həm emosional zəkaya sahib olur.
şəxslərdir ki, hansı ki bildiyiniz kimi biz vətəndaşlarımız, həssas qrupdan olan vətəndaşlarımız var ki, onlarla işin təşkilində emosional zəkanın, intellektual zəkanın öz rolunu daha dərindən görə bilərik və əlavə olaraq da hər bir kariyera məsləhətçisi fəaliyyət istiqaməti üzrə görəcəyi bütün tədbirlərin qanunvericilik tərəfini tam dəqiqliklə və ətraflı bilməli və vətəndaşına, partnerində olan vətəndaşına bunu bütün mərhələlərdə, bütün proseslərdə tam şəffaf şəkildə vətəndaşına çatdırmalıdır fikir olaraq. Şükürlər olsun ki, biz bu gün artıq Qarabağda işlə təminat prosesindən danışırıq. Bu prinsipial məsələ ilə bağlı hansı layihələr icra olunur və yaxud da ki, perspektivdə icra olunacaq? Bununla bağlı bilirsiniz ki, bizim şanlı qələbədən sonra biz həm nazirlik çərçivəsində, həm dövlət məşğul agentliyi çərçivəsində tədbirlər planı hazırlandı və tədbirlər planının çərçivəsində biz post-müharibə kontingenti üzrə xüsusi bir iş apardıq və bu proses davam edir. Və bu proses çərçivəsində biz təxminən 17 mindən artıq post-müharibə kontingentindən iş apardıq. 11 mindən artıq şəxsin biz məşğulluğunu bu və digər şəkildə təmin etdik. Bundan əlavə olaraq, keçən ildən başlayaraq biz işğaldan azad edilmiş regionlara köçlə bağlı prosesə də start verdik və bilirsiniz ki, ağalı ilə bağlı köç prosesi çox uğurla reallaşdırıldı və bu prosesdə biz ora köçən ailələrimizin məşğulluğunun təmin olunmasında xüsusi bir layihə icra elədik və onların bir çoxunu həm işlə təmin olunmasını, həm özünü məşğulluq zərfləri ilə əhatə olunmasını, ictimai işlərlə və peşə hazırlığının əhatə olunmasını digər dövlət orqanları ilə birlikdə həyata keçirdə bildik. Növbədə Şuşaya köçlə bağlı məsələlər durur, növbədə digər bizim regionlarımızda köç məsələləri durur və bu prosesdə də biz ən aktiv şəkildə bizim ora köçmək istəyən vətəndaşlarımızla iş aparmaq niyyətindəyik və bu proses də əlbəttə ki, artıq, bu proses də artıq start verilibdir. Belə hörmətli tamaşaçılar, obyektiv izlədiniz. Bugün ölkədə əhalinin işlə təminatının yüksək səviyyədə olması, yeni proqramların icrasına başlanılması onu deməyə əsas verir ki, dövlət bu sahədə praqmatik siyasət yürüdür və nəticədə işsizlik problemi sürətlə öz həllini tapar. Hər birinizə işinizdə uğurlar arzulayırıq. Unutmayın, hansı sahədə və vəzifədə çalışmağınızdan, işinizin həcmindən asılı olmayaraq, sizin uğurunuz həm də xalqımızın, dövlətimizin uğurudur. Ona görə də bundan sonra da elə fəaliyyət göstərməliyik ki, 30 ildir sürətli inkişaf yolu qət edən, qalib ölkəyə çevrilən, sözü imzası qədər qüvvətli olan Azərbaycanın daha yüksək inkişafına nail olaq. Əsas vəzifəmiz də elə budur.